Salam. Rauf'u Məlməsini narahat edirəm. Buyurun. Valla necə deyim bilmirəm. Ne desem ki, o çıxacaq. Nə tərvar elə deyim, məlimə? Sizin uşaq iki eşeğin arpasını bölə bilmir. Ben onu özüm demişim ki, başkalarının içine karışmasın. Nədir ki? Rauf 3 gündür dərsə gəlmir. Məzələmə, 5 gündür evə də gəlmir bu. Allah aşkına, yoxa çıxıb deyəsən. Sigaret çəksən ərsən. Yox. Bak, bu nədir sigaret çıxırsan sunqandan? Rafiqin sigaretidir. Öyle şimdi Rafiq adına götürdüm da, sert izinci yarım yanıysan öl. Ata, mənə nağıl danış da. Deməli, mən o vaxtlarım mamanı dəli kimi sevirəm. Ata, mən evlənmək istəyirəm. O, zaman vaxtı özü p***san la burada. Mən də sənin yaşında bir cici şeylər fikirləşirdim. Ola bu 50 manatı, get çöldə fırın hər rəngə. Yeri, beyniz adını açılsın, yeri. Ata, sənə bir şey demək istəyirəm. Ödənə görüm. Sevirəm, ne deyəsən? Məni mi? Yox, bir qızı. Həm də qızı sevsən, get ona deyirəm, mənə deyirsən. Dəşət deyirsən o. Mənə bax, universitet nətərdir? Çox yaxşıdır ata, dərslərim də əladır. Həm də dərsləri soruşmur, deyirəm universitet nətərdir? Bizim vaxtımızda tökülürdü ora. Nə oldu, remont eləzlər oranı? Rafiq gül, iki nəfər. Ata, sənə bir söz demək istəyirəm. Hadi. İstəmirəm toya çox adam gəlsin, elə 50-60 nəfər dost tanış bəsdir. Porno. Doğrudan? Hə, 50 nəfər sən çağırsan, 600 nəfər də mən, partlatdıq. Buradan yığılan pulla da Totunun bütün sünnətini yola verə bilərik. Ata, sənə bir söz deyəcəm, amma heç kimə demə də. Və kişi də öyle de görmürəm. Bir qızdan xoşum gəlir. Gülnara, zəng elə anam gülə. Deyin axşam.